Repertuarların Azadlıq və Təhlükəsizlik İnstitutu Azərbaycan Ali Məhkəməsi plenumunun Enola Fətullayevın işi ilə bağlı 11 noyabr qərarını ümumilikdə Avropa Ədalət Mühakimə Sisteminə zərbə hesab edib. Bu barədə RATİ-nin yaydığı bəyanatda qeyd edilir. Avropa İnsan Hakları Məhkəməsinin Enola Fətullayevın dərhal azadlığa buraxılması haqqında qərarını araşdırmaq əvəzinə Ali Məhkəmənin plenumu əvvəlcə Azərbaycanın Baş Prokurorunun müavininin vergidən yayınma ilə bağlı cəzanın 2 aydan 2 il 3 aya qədər artırılması barədə qeyri-qanun vəsatətinə baxıb. Bu qərar 2007-ci ildə məhkəmə tərəfindən böhtan, terrorla hədələmə, milli və dini ədavətin salınması ittihamları ilə yanaşı çıxarılır. Bu vəsatəti araşdıran plenum jurnalistin 2 il 2 ay müddətinə azadlıqdan məhrum edilməsi haqqında qərar çıxarıb və bu müddəti jurnalistin artıq 3 ildən artıq həbsdə olduğu müddətə aid edib. Bundan sonra plenum Avropa Məhkəməsinin böhtan, terrorla hədələmə və milli və dini ədavətin salınması maddələrinə xitam verilməsi və Fətullayevın dərhal azadlığa buraxılması üzrə qərarının hüquqi qüvvəyə minməsi barədə qərar çıxarıb. Lakin buna baxmayaraq, qeyri-qanun narkotik maddə saxlama işi üzrə Enola Fətullayev barəsində Apellyasiya Məhkəməsi tərəfindən seçilmiş 5 noyabr 2010-cu il tarixli həbs qəti imkan tədbiri haqqında qərara istinad edərək jurnalisti azad etməyiblər, deyə sənəddə bildirilir. Sənəd müəllifi hesab edir ki, hakimiyyət həbsxanada olan jurnalistin geyiminə qəsdən narkotik maddə atıb ki, sonradan onun 2 il 6 ay müddətinə azadlıqdan məhrum edilməsi barədə qərar çıxarsın. RATİ Azərbaycan hakimiyyətini qanun ailəliyini total şəkildə rədd edilməsi və insan hüquqlarının boğulması yolundan çəkinməyə çağırır. Eyni zamanda RATİ hakimiyyəti jurnalist Enola Fətullayevə, həmçinin blogerlər Emin Milli və Adnan Hacızadəni dərhal azad etməyə çağırır. Habilə RATİ Avropa İnsan Haqları Məhkəməsini Azərbaycan Ali Məhkəməsi plenumunun dünənki hüquqi avanturasına prinsipial qiymət verməyə çağırır deyə bəyanatda qeyd edilir.